Salam, hörmətli dinləyicilər, bugün biz sizinlə dərsimizdə malın məhsulun yüklənməsini keçirik, yəni satışı. Gedirik sənədlər, mal realizasiya, oradan birinci malın məhsulun yüklənməsi. Ki verin, burada yer var, satış hesab 46, yüklənmə hesab 45. Alanın adını seçirik. Gedək nəyə? Nursoft. Nursoft. Alıcı. Nursoft əsas müqavilə. Bu hissəyə diqqət yetirir. Anbar. Burada anbarı biz düzgün seçməliyik. Hansı anbardan malı satdırıqsa, o anbarı seçməliyik. İndi mən seçəcəyim mallar, mən biləm ki, əsas anbardadır. Ola bizim sizi çox ambar olur, işlədiyiniz yerdə. Orada dedik, hansı ambarda, hansı mal satırsınız, onu düzgün seçin. Seçim var burada. Seçimi burada, knoflasını vururuq, gedirik mallara. Burada bizdə ambarda olan mallar göstərilir. Ondan əlavə burada qıraqda aşağı hissədə sütündə qalığı göstər. Quş işarəsini vurur. Bizdə ambarda qalan malları göstərir. Göstərir soyuducu 51 ədəd qalıb, baldır yuyan qalıb 50 ədəd. Kompüter isə bizim əsas ambarda yoxdur. Çünki biz növbəti dəstəmizə yəqin siz diqqət yetirdiniz ki, biz onu köçdük başqa ambara. Qalıq bizə kömək edir ki, ambarda nə qədər qalmağı olsun. Seçirik soyuducu və satırıq 20 ədəd tutalım. Seçirəm 20 ədəd vurdum. Düşdü bura mənə. Düşür soyuducu 20 ədəd qiyməti 650 manat. Məblə 13.000 əlavə dəyərləksi. Bu qədər cəmi bir yedir, bu qədər 20 ədəd. İndi paltar yiyam. Üstündə 2 dəfə sıxıram sol düyməyim. Ondan da satırım 50 ədəd. OK knopkasını vurdum. Burada mənə düşdü hamısı cəmi bir yerdə göstərdi 44.840 manat. Əlavə dəyər vergisi bu qədər. Baxırıq, ola bilsin ki, biz burada malları 650-yə yox bunun soyuducunu. Bu dəfə satırıq biz 700. Ona görə üstündə 2 dəfə vurub, burada 700 əlavə edirəm. Enter vururam. Baxıram, paltar yuyan da 500-ə yox, 400-ə satıram. Güzəldir. Əgər biz istəyiriksə bütün qiymətlər burdan, yəni 700-ə çıxsın. Bundan sonra yəni vurduğumuz soyuducular 700-ə göstərsin. Hər dəfə bizim dəyişmək ehtiyacı olmasa. Ona görə burdan seçirik, nomenklatura, yəni soyuducunun üstündə izminit knopkasını vururuq. Burada rəqəmi dəyişib 700 edirik. İndi mən bunu dəyişmirəm, çünki ehtiyac yoxdur. Ya, burada 700 çıxalım. 700. Demək 40.120. 6.120. Buram OK. Provisti dokument. Buram bəli. Düşdü bura. Bunun provodkasına baxırıq. Nə nədir? Burada biz indi gəlin yoxlayaq. 41-i. Hesab. 41. OK. Burada bizdə ambarda olan qalıqlarımızdır. Göstərir hansı ambarda nə qədər qalıqımız qalıb. Sayın göstərir. Deməli, paltar yuyan biz hamısını satdıq. 50, 50,
içində qalmadı. Yəni məbləğ də sıfırdır. Soyuducu biz satmışam. 20 dənəsini qalıb 31 dənəsi. Bir dənə ambarda vardı. 50 dənəsini almışıq. Hamısı ambarda qalan. Cəmi ambarda 16500 malımız var. Sonra bir də baxaq alıcıya 62. 62. Bir də tutalım ki, hər hansı bir yerdə səhvdirsə, üstünü iki dəfə vurur. Baxırıq, tutalım, bunu səhv yazmış yoxsa. Buradan seçirik problemim. Yəni, provodkanı poza bilərik. Nədə yazırıq? Qalım, 2 manat bank xidmət haqqısıdır. Deməli, biz burada fikir verib, qırmızı alındı bizdə. Bu qırmızı nədir? Bu qırmızı odur ki, biz qartaldan almışıq 2000. Həmin bu 2000-i biz almışıq və debitdə 1700 var. O 2000-dən çıxıb 1700-ü kreditdə yazmaq əvəzində qalıq. O yazıb debitdə. Nəyə görə? Çünki proqramda bu həmiş 62-ci hesab aktiv hesabdır. Ona görə o eləncik yazır. 62. Ki verin burada. Balans hesabına baxdıqda aktiv, pasiv. Həm aktiv ola bilər, həm pasiv. P hərfi isə pasivlərdir. A aktivdir. Bunu A olan debitə düşür. Aktiv, yəni qalıq düşür debitə. P isə qalıq kreditə düşür. Pasiv deməkdir. Aktiv pasiv qalıq həm kreditdə, həm debitdə düşəcək. Bunu dəyişmək istəyirsə, gedib konfiqurasiyadan dəyişə bilirsiniz. Amma imtahası bu qalsın belə. Diqqətinizə görə çox sağ olun, gələn dərsdə görüşürük.